adam aramış. Sen iyiydin. Yok, yok. Yok. Bakın sen benim ağıllı balamsın. Ne olur sen? Gedey bilin. Gedey. Sol ayağı düzelt. Bir, iki. Geri kalma kızım. Geri kalmasan geri kaldın ki. Bir, iki. Bir yerde. Sovet Malumat Bürosu'ndan. 1941 yıl sentyabrın 21'inde seher ve akşam malumatından. 1941 yıl sentyabrın 21'inde koşunlarımız bütün cephelerde hususen Kiev etrafında şiddetli dövüşler geçirmişler. Şimal garb istikametinin bir mentegesinde teyyareçlerimiz düşmenin 4 teyyaresini vurmuş, 5 Alman tankını, erzakla dolu 15 nakliyatı ve herbi sursat ambarını mahvetmiştir. Adessa etrafında Alman Rumun koşunları top ateşi hazırlığından sonra müdafiyemizin bir mentegesine 2 defa hücum etmişler. Sentyabrın 19'unda 60 Alman teyyaresi mahvedilmiştir. Bizim koşunlarımız 24 teyyare ettirmişler. Fin sahil müdafiye zirehlisi İlmari'nin Fin körfezinde herbi gemilerimizin hücumu zamanı minaya dokunup batmıştır. Sentyabrın 21'inde bütün cephe boyu koşunlarımız düşmenle dövüş geçirmişler. Uzun ve şiddetli dövüş günlerinden sonra koşunlarımız Kiev'i terk etmişler. Elmira, bir bak gör ne kadar maşın gelir. Ne olsun? Gel bana kömeğine. Salam hanım kızlar. Güzel kız, biraz su vermezsen hiç ha? Niye böyle utanırsan artık ha? Bir söz demedim ki. Siz de meğer konağa su vermez de. Biz neyden içeceksiniz? Elimle. Tök bura görün. Ellerinizi yuyun. Aa, balacalara numune göstermek için yuvak da. Buraya niye gelmişsiniz? Aktarırız. Ne aktarırsınız? Anama gelin aktarırız. Hanım kız. O sudan veri hiç olmasa maşına tökek. Görmürsen nece yanır? Bulak yakındadır. Seyit de ne durmuşsun, gelsene. Alın. Ne olar, buradan götürerek, de. Ha, mezar. Ha? Ne olur yine? Su kurtarıp da su tökürem. Ha. Seyit, ne durmuşsun az? Sana gel demir ha. Hay Allah'ı, sür yedi. Ay, benim serden çağırırım işitmişsin. Sağ ol, hay kız. Hıdafiz. Hıdafiz. Eşi, böyle de bir yabırçılık ola. Ne olup, ne bir yabırçılık Raykiş? Ben indi konağı hara getiririm. Ne konağ? Mühendistir, şehirden gelip, tez ev işi yığıştır. Birce konağımız çatmırdı. Ayar var. Bu yerlerde teze mədən tapıblar. Demir çıkartacaklar. Demir? Demir yiyeceğiz.
Onlarsa biraz taxıl tapaydılar da. Ay hay, ben sana necə başa salım? Yok, buralara qonaq zat getirmek olmaz. Ev değil ki burası, zibilxanadır. Neyliyim mi? Bu boyda külfet tökülüb benim boynuma. Şir, düşür, yığ, yuğ, ütülə, altı uşaq, səndəki onlardan bətər. Nə istəyirsən məndən, Səidə! Hanı Səidə? Mən nə bilim hanı? Ay Səidə! Ay Səidə! Ah, sənə şad xəbər getirmişəm. Çox sağ ol, Şərif bəy. Dəyən görüm, dəyən. Naha. Al, bu da sizin jurnal. Az dede menden salam yaz ha. Yazaram mütle. Bu nedir hıncal bir şey mi sen nedir? Sağ ol. Sağ ol. Benim isteğili balam. Burada dövüş meydanında her vaxt senin sesin kulağıma gelir. Deyirdin hayatımızda ektiğimiz eri ağacını ele besleyeceksin ki, ben cepheden kaydana kimi çoklu bahar verecek. Yaxşı baksan, yüzümüze gelen yazda eri ağacımızın nübarı olacak. Rahim babaya menden salam söyle. Deyinen ki onun nevesi öz yanımdadır. Gözüm üstündedir. Babasını yaran olmasın. Mektebde tecel idi. Ama burada düşmeni gözünden vurur. Hamid kişinin de oğlu komşu cephededir. Birbirimizden haber tuturuk. Oralarda havalar nece geçir? Cepheden gaydan var mı? Mene tez tez mektubu yaz. Buralarda hava hoştur. Seyde açarı ver. Ağaç altında oturup sana mektup hazıram. Ver açarı deyirim. Yok, vermirəm. Aç atağın kapısını kızım. Aç benim ağıllı balam. Yok, atamın otağına hiç kese ayak basmayacak. Geldiler, biyabur olduk. Emi, axı benim atam kaydacak. Ağzım bir başa düştü ha. Qonağa hörmət lazımdı. Yox, mən bura heç kəsi bırakmayacağım. Yaxşı bəs mən qonaqların üzünə necə çıxa bilərəm? Cəmaat nə deyər? Biyabır olarıq bala. Səidə, hara getdin az evdə bir içim su yoxdur. Gidik bunu. Yaxşı, yaxşı, ona toxunma. Özüm getirerim. Ay, sağ ol. Dayan! Dayan deyirəm sənə! Dayan! Dayan! Saxla! Saxla! Bunun bir maşın sürməyinə bax. Yekə oğlansın, maşını sürəndə bir dala bax da. Görmürsən, ağacı niyə sındırırsan? Bağışla bilmədim. Keş günahımdan.
Saide. Salam. Niye bir kesin kızım? Hiç. Öyle bile. Yok. Diyesen seni incidirler. Gidelim benimle stansiye, mektupları kabul edelim. Gidelim kızım, gidelim. Yolda bir reyin açılar. Bela. Ya şey evde ne var ne yok? Mühendis sizi de olur. Beli. Atamın otağında. Çengiz yakşı adamdır. Belki de yakşı adamdır. Yoksa hatırına değil. Yok. Ancak özünden başka hiç kesi beğenmiş. Ha ha. Buradan geçeceksin. Gel bana, gel. Geç. Bilirsen kızım, Çingiz'i cepheden nahak yere geri çağırmayıplar. Onun işi burada çok büyüktü. Hani sen gör neler olacak. Bunları Çingiz'e mi tikir? Bəli, bəli. Hele bunun üstü de tikilecek. Bəs diyeceğim. Gidin. Ha, mədəndən çıkan bütün filizi o vagonlara ühleyip gönderirler zavodlara. Burada bizim idaremizdir. Bu da naçenliğim. Salam meleküm yoldaş naçenliğim. Necesin? Sağ ol. Yaxşı, bizim mektuplar hazırdır. Bu saat hazır ay, olacak. Ay sağ olsun. Bu saat. Olur mu ben gidim stansiyaya bakayım? Yaxşı git ancak buralarda. Yen nişana bakırsan kızım, bütün dünyada silahlardan, bombalardan o korkuludur. Yok sağ olun. Deyirsiz korkuludur. Bəs necə? Elbette korkuludur. Çok murdar şeydir. Hem de korkuludur. Bu ölkədən qovub çıxardırsan, qırıq ayaq kimi sürünə-sürünə gedib öbürü ölkədən çıxır köpəyə. Ay dayı, sən də çox şişirtmə, qızı niyə qorxudursan? Onsuz da biz onların atasını yandıracağıq. Sağ ol qızım! Sağ ol! Sağ ol qızım! Açsaydı! Açsaydı! He! Avala haradasın? Şehirden seni aktarmaktan yoruldum ahi. Şerif dayı, faşizm başka ülkelere de geçebilir. Geçebilir kızım, geçebilir. Onda yine muharebe olar. O asılırdı insanların özünden bakır. Senden de asılır, benden de. Gide kızım. Bu faşizm ki var, bir beladı keşif kırtlayımıza. Ancak fikir elme, bile de kalma. Obamızın üst tarafındaki dağları uçururlar, dağıdırlar. Kendimizin yanında göyçek bir kasaba kururlar. İki mertebeli mektep binası da dikilecek. Kaş indi sen burada olaydın ata.
Biz çoxlu metal çıxarırıq. Deyirlər ki, ondan tank, təyyarə düzəldib cəbhələrə göndərirlər. Baş mühəndis evimizdə qalır. O əri ağacımıza yaxşı baxır. Amma Məzahir bir dəfə maşını elə sürdü ki, az qalmışdı ağacı sındırsın. Yaman acığım tutdu. Hələ biraz dalaşdıq da. Ərik nübarı anama qismət olmadı. Yox, yox, sən sağ salamat gələcəksən. Ərik ağacımız hələ çiçək açmamış gələcəksən, ata. Belə də zülm olar. Yazıq Həmidin oğlu da həlak oldu. Ay bu müharibəni çıxardan, görüm Allah səni zəlil eləsin. Zeynalım, axı mən sənə tapşırmışdım. Yolda axı mən neyneyim? Belə iş olar. Burada neynəmək olar, yolda Çingiz. Bilmirəm, bax, mən heç nə bilmirəm. Haradan istəyirsən, tap.
Hardan tapma? Bir yoldaş mühendis, maşın çatmır, ey çatmır. Maşın çatmır, götürün beşinciden. Ha oldu, yoldaş beşinciden. Çingiz, yoldaş Çingiz. Boru verdiler, indiyeceğim vermeyipler. Ahı iş dayanır, ne teher ediyek? Bilirim, tapşırmışam da. Ahı kime tapşırıblar? Nerede ona de? Babayı ver. Ha. Birce bunlar ya da kol çekine, beni gözetleyirler. Ay çok sağ ol. Seyda, hayır ola. Hə, xeyirdir. Çingiz əmir, olmaz mənə burada bir iş düzəldəsi. İş? Axı, nə iş? Nə iş olur olsun? Biz sənin üçün necə iş düzəldəyik? Eşidirəm. Yaxşı, bu saat gəlirəm. Sən məni burada gözlə, mən qayıdıram. Kızım desteğe götür. Bəli. Ne maşım, ben bilmirəm. Söylürler ki. Bəli. Yaxşı, söyüşsüz olmaz. Maşın göndermişik. Bütün gün ərzində o kadar belə sözler eşidirsən ki, incimə kızım. Hadi git, git elime. Bırak, bırak. Bırak. Bırak, bırak. Kurban əmi. Kim var evde? Hanlı, Hanlı, bırak, bırak, bırak. Yaman sertitiniz var ha. Serti? Ancak o tanıyan adama hiç toxunmur. Evi yoktu, mənə də örgəşər. Elə niye? Size tez tez gələrəm, örgəşər. Salam, sen burada inirsən. Salam Çingiz əmi. Sana aktarırım da. Ha. Ne bakayım? Evi yoktu. Salam aleyküm kurban emin. Ay aleyküm selam balam. Ay ne kaşen inşallahdı bu lan. Ay maşallah. Bu saat, bu saat vereceğim. Al. Bu senin kanfedi, bu senin. Bu da senin kanfedi, bak bu da seninki. Ha. Yakşı, hele bu vakti yatmamsız ha? Tez olun gidin yatın, kaçın tez olun. Hoş gördük Lüban kişi. Hoş gördük bana. Yakşı, bu uşaqlar niye yatmayıblar indi? Ha bana özün öğretim sen de, kanfit gözlüyle. Yakşı Çingiz bas ne oldu, mənim başım kalıp belakı. Danışmışam, gelip düzeltecekler. Kurban kişi, bu da... Xacalat verirsen bana, neye lazımdır? Ne xacalat, öz payım da. Meğer bir aile de öyle. Çok sağ ol. Sayda, sana da bir tufli almışam. Ama bilmirəm ayağına olacak ya yok. Ata, bu meseleni eləmişəm, amma cevabı düz çıxmır. Abala, senin meselen elə həmişə düz çıxmır da. Uşaqlarda taksiri yok bir, müəllimləri çətin meseleler verir. Yaxşı, ver bura görüm nə qayırmısan. He, burada nə var abala? Deməli bir borudan hovuza 10 ton nöyü tökülür. 10 ton. Obri boruyla hovuzdan 7 ton nöyü axır. Axır, bildin? He, deməli bir saatin ərzində nə qədər nöyü yığılır? Başa düştün? Ha?
He, 7 tondan 10 ton çıkmak olmaz. Öyle değil. Demeli ne inemek lazımdı? 10 tondan çıkar 7 ton. Yerde ne kalır? 3 ton. 1 saat ərzində neçə tonunu ötüyorlar? 1 saat o da 3 ton. 3 ton o da 1 saat. Kurban amı, ver bir ben de bakayım. Ver görev bizim mühendis ne diyecek? Demeli 10 ton. Çingiz emi, laf ayağım adı. Sağ ol ağayım. Çok sağ olun. Bu nedir ki Səidə? Sen bana kömək eləyirsən. Zahmetimi çəkirsən. Otağımı yığışdırırsan. Demeli bir saatte 10-7. Ha yoldaş mühendis, adi bir məsələni də həll eləyə bilmirsən ha? Getdin? Bəli, getsəm yaxşıdır. Sağ ol. Sağ ol. Ha. Bura gəl qızım. Bax, sənin məsələn belə həll olunur. İndi get, özün yaxşı-yaxşı bax. Sonra köçürt, oldu? Get. Çox sağ ol. Uşaqlar elə məsələ verirlər ki, heç böyüyün də başı çıxmır. Adamla baş getirir. Aa, Çingizə mi? Hı? Səidənin ayaqqabıları qalıb. Səidə, sən get. Səidə. Çəkmələri niyə çıxartmırsan? Ayağını sıxır. Xeyr, sıxmır. Bəlkə böyüdü? Xeyr. Onda bəs niyə? Mən qonaqdan zəhmət haqqı almıram. Səndən başqa heç kəsim yoxdur. Bilirsən. Ümidim təkcə sənsən. Eşidirsən. Yoxsa mən eşitmirsən. Ay Şərif, mən başa düşə bilmirəm. Bura poçtdur, yoxsa kütüphane. Üçüncü gəlirəm, salam. Nə məktub gəlir, nə qəzet. Axı, bana haqqı sapdır. Mən burada başımı itinmişəm. Bu olmadı ki. Sən də kibin gəlib. Ay qardaş, çatdıra bilmirəm də. Əvvəl bir kəndidir. İndi bu yəndən bir qəsəbə. O yəndən yekə bir mədən. Qurban olam sənə, təkəm. Çatdıra bilmirəm, xoş gəlir, yeri. Demək, bundan sonra özümüz özümüzə poçtalyonluq edəcək. Dur, gedək. Salam Şərif dayı. Ha qızım, bir gün səni sevindirə bilməyəcəyəm. Atandan məktub gəlməyəcək. Bəs bu nədir? Bu məktub bizim qorşumuz Nisə xalyadır ki... Vay, hələ Səlimə xalya da var, oğlundandır. Bir bura bax, gör nə qədər adam sevindirəmək olar Şərif dayı. Nə çox məktub var, verin mən paylayıb. Bacararsan qızım? Əlbəttə bacararam. Heç bilirsən burada nələr yazılır? Bu məktublarda qəm, qüssə, kədər, müsibətlər var. Bunları sahiblərinə necə çatdıra bilərsən, bala? Şərif dayı, məktubların kamısı ilə deyil. Thank you.
var. Ver görüm. Oyna verim. Öyle burada. He. Başlayalım istiyorsan. Kömek edeyim. Ay aman. Ay Allah. Ay oğul. Ay aman. Ay Allah. Canım bala. Ölüm benimdi. Sineme dağ çektin ay oğul. Ay Allah ben neyleyim. Ben sensiz nece yaşayayım, nece? Nece Ay şeytan, durmuşsun ha? Durmuşum. Ben de durmuşum. Sen de? Ben de durmuşum. Oh, sen de şeytanla. Yaşı, sen niye durmuşsun? Tembel edirsen? Ha? Yok. Emi buna ne olur, baton deyip. Yok, cephede faşist işleyip. Ben bilirim, iç kapı. Ben bilirim, iç kapı. Yaşı, durma ya. Durun, daha acil olun. Bak, tez olun, tez olun. Bak, yap, birini sen dur. Sen dur, birini sen dur. Ay, sağ ol. Birinci kimi yunacak ha? Ben. Yok ben yunacağım. Ya gelin buraya ha. Gelin buraya. Gel. Bak bir ay sonra. Bir gelin yunak ha. Su yok. Bak. Su yok. Su yok. Su yok. Onu da ben eriyeyim. Bak. Sen burada dur. Sıraya düzülün. Aha. Sen biz kabağa gel. Kabağa. Bak buraya. Ay sağ ol. İndi ellerinizi bile tutun. Tut da gel yuvar. Ha? Ay sağ ol. Bak böyle. Ah şeytan, böyle olmaz ki. Saida, bunun için biraz da su dök. Dök. Ay sağ ol, bak böyle. Ay şeytan. Ay sağ ol. Çıkart Michael, çıkart. Sen de sayın. Ay sağ ol, ay sağ ol. Al. Siz de Michael'ınızı verin. Ha? Elini soyundurdular, elini soyundurdular, elini soyundurdular, elini soyundurdular, elini soyundurdular.
Əlaç yoxdur əmid, gərək deyək. Yox, Səidə lap uşaqdır. Ona birdən-birə atasının ölüm xəbərini heç demək olar. Mən bilirəm, belə xəbər nədir? Yox, yox, biraz səbr elə. Bəs əmsi qurban? Qurban? Ha? Qurbanla mən özüm danışaram. Ay, gəl qızım, gəl, gəl! Sağ ol, Məlikim. Vaxtında gəlmirsən qızım. Yaxşı Şərif, mən də gedim. Sağ ol, usta. Görürəm ki, qızım, məktub paylamaqla məşğulsan. Bərəkallah, bərəkallah, yaxşı eləyirsən. Çox yaxşı eləyirsən. Şərif da, yenə məktub var. Ha, ala qızım, ala bunları da apat. Burama çayı nə? Sən büyüyünlər iştahatdan sana, haa! Çox sağ ol. Yer qızım, yer. Aa, Həmid dayı yenə tütün kisəsini yadından çıxardıb. Həmid dayı! Həmid dayı! Həmid dayı! Ay, Həmid dayı! Həmid dayı! Səidə, az Səidə! Ay, Həmid dayı! Az! Səhərdən o uşaqları evdə açsız qoyub buralarda nə veylənirsən, hı? Mən veyilləmirəm, işləyirəm. Yaman da işləyirsən. Axı, mən indi işləyirəm, məktub paylayıram. Nə var, ay gözəl, nə olur, nə ay kül salmışsan orada yenə? Şərif kişi, deyərsən, sən də qoca vaxtında lap xariflənirsən, ha? O uşağın indi işləyən vaxtıdır. Əşi, nə istəyirsən ondan, ey? Qızım, bunları da kənd sovetinə verərsən. Geri bala, bir səbr elə. Necə get, uşağı hara göndərirsən? Ağız qoy el içində olsun, başı işə qarışsın. Onun əmrisi ölüb bəyəm, uşaq qapı-qapı düşüb kağız paylasın. Mən bu saat gedib onu qaytarıram. Ay, gözəl, bir başa düş ki, aralan müharibədir, vəziyyət ağırdır. Daşı, o boyda qızı öydə tutar, saxlamayırsan ki. Az qoy, o da bir işin ucundan yapışdın da. Çox sağ ol, Səidə. Arifdən çoxdan da məktub yox idi. Səni şad xəbər olsun. Sən də sağ ol. Sağ ol. Səlimə xala, məktub! Haradasan? Məktub! Sizə məktub var! Getir, getir. Çox sağ ol, mənim balam. Xoşbaxt ol. O gün olsun belə şad xəbərlər sənə də qismət olsun. Səidə, sağ ol. Ay, Səidə. Səidə, deyilə sənin əlin yüngüldür, pəs məni hava sevindirəcəksən, bala. Sevinəcəksən, mütləq sevinəcəksən. Salam, Məlik. Salam. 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 Hə, sənsən? Deyəsən, paştalyon işləyirsən, hə? Bəli. Çox gözəl. Təbrik edirəm. Sağ olun. Müvəffəqiyyət arzu edirəm. Sağ olun. Sağ ol. Məzahir! Məzahir! Saxla maşını! Saxla! Şad xəbər! Şad xəbər! Salam, Səidə! Sənə məktub var. Hay, sağ ol, Səidə. Anamdandır, ey. Deyəsən, xoş xəbərdir. O qədər də yox, aş. Anam yenə xəstələnib, məndən nigarandır. Yazır ki, işin gücün necədir. Keçi canayında qəssab piy axtarır. Biz bilmirik sabah başımıza nə gələcək. Arvad bu halda məndən nəvə nəticə istəyir. Yazır ki, madəm ki, bronun var, gərək evlənəsən. Elə bil ki, bronu adama arvad almaq üçün verirlər. Yaxşı, görürəm sən dəldən düşmüsən. Gedək sənə aparım evə. Mən hələ məktub paylamalıyam. Gedək, gedək, yolda paylayarıq, gəl. Gəl görüm, gəl, gəl. Yavaş, yıxılarsan. Gəl, əlin mənə. Qorxma, qorxma, gəl. Geç, geç otur. Thank you.
gözəl. Nə var, ey? Haradasın, ay rəhmət indi, hə? Haradasın? Səhərdən uşaqlar evdə aç, sus. Özüm də acından ölürüm. Çayda da bilmirəm hansı cəhənnəmə itib gedib. Yaxşıymısan valla. Bütün kənd bilir Səidə hardadır, amma sən bilmirsən. Dünən qonşular onu vağzalda bir saldatla görürsən. Nonsun! Necə də olsun, nə olsun? Elə bilirsən o məzar yedə nahaq yerə bizim evin ətrafında pır-pır-pırlanır. Belə şeyləri mən çox yaxşı bilirəm. Uşaq da? Uşaqdır, uşaqdır. Mən səni gələndən 2 yaşım olardı, ha? Əşi, tutaq ki, laf elə 16 yaşım vardı, sonra? Qardaşına ne cavab verəcəksən? Nə olub cavab verəm? Götür, götür, paltarlara kömək elə. Amma bax, kəndin qırağına qədər. Bir qardaş qızını gidə bilmir, kəndin qırağına qədər. Yaxşı, yaxşı, bəs içərən nədir? İndi mən nəyim? Götür, götür, yeri, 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 qardaşını yadigardır. Ay yoldaş, heç belə şey olar. Mən neçə vaxtdır cəbhədən məktub almıram. Bəs cəbhədən məktub nə vaxt gələcək? Bəlkə yağış heç kəsməyəcək? Bizim günahımız nədir? Ay yoldaşlar, axı bu kişi yazıq neynəsin? Görmürsün yağış necə yağır? Bizə nə var? Sakin, sakin! Avala qutardın! Mən mənə bax! Ələr işənə, bir bura gəl. Başına dön, bir gör göydən yağış necə tökür? Görürəm. İşıqlar kəsilib, körpələr dağılıb, gediş-gəliş yox. Yaxşı, mən neyinim axıda? Nə deyirsən? Mən bir həftədir pensiyama almıram. Yaxşı, elə mən də onu deyirəm də, neyinim axıda? Ay bacı, səbr elə, yağış kəssin görək, neyinim axıda? Məncə bu yağış bir həftə kəsməyəcək, neyinim? Avalan şüşələri sel basıb, mən daha üzə-üzə gedib sənin üçün pensiyə gətirməyəcəm ki. Belə maşın yoxdur, yox. Qoca arvaddır, neyinə sübətdirmiş ücək? İndi bizim təqsirimiz nədir? Bəlkə bir ay yağacaq, onda neyinim? Gözləmək lazımdır. Üç gündür cəmaat ac deyil. Bilmirəm daha sən nəyi gözləyirsən? Haa, bax, mən bunu heç bilmirdim. Yoxsa bir körpü tikərdim sən üçün. Lap uşaq kimi danışırsan. İki gündür maşın göndərmiş, batıb qalıb o çayda. Heç o seldən keçmək olar? Mən keçərəm. Haa, sən keçərsən. Bəlkə bu yağış bir həftə tökəcək, bilmirəm nəyi gözləyirsən. Traktori. Haa, yaxşı. Gözləyək. Çingiz əmi! Çingiz əmi! Səidə? Çingiz əmi! Nə var, nə olur? Gecənin bu vaxtı. Mənə maşın lazımdır. Səidə, nə xəbər? Hara tələsirsən? Gəl, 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 otur. Bu saat hər şey düzələcək. Otur, otur, otur. Maşın nə edirsən? Çingiz əmi bu saat sənə traktor verəcək. Nə traktor? ÇTZ. ÇTZ nədir? Cəmal üç gündür poçt almış. Bilirəm, bilirəm. Yaxşı, biz ərza gətirə bilmirik. Sən poçt ayındasın. Cəmaat çörək gözləyir. Bəs cəmaat sizcə müharibədən məktub gözləmir? Cəmaat davada canından keçir. Biz də burada oturub traktor gözləyirik. ÇTZ! Səidə! Səidə! Ağız Səidə, bircə bu qalmışdı gecə dəvə gəlməyəsən. Səhərə kimi haradaydın, abala? Məktublar üçün getmişdik. Maşın da batıb qaldı çayda. Ona görə gec gəldi. Gen o məzahir gedəynə. O, əsrimizin qəhrəmanı gəldi çıxdı. Ay qız, Zeynalı versən ola. Sudan çıxmıcudu yox şiirsən ki. Hə, yox, sənəndə öyrəmişində o. Yaxşı, gözlərəm. Heç olmasa o qıza yazığın gələydi. Onu da aparıb salmasan yağışın altına. Dünəndən gözəl mənim abrımı alır. Hələ dur, gör sənin başlarına ön açıcıyı. Gecə səhərəcən oturub sənin traktoru bu gözləmişim. Hə, romantik sahildə. Bəli. Yaxşı axı, siz bir hökumət nümayəndəsi, bir rəhbər kimi dünəndən bir dənə traktoru bizə verə bilmirsiniz. Çingiz, özünü yorma. Mən bilirəm, taxıllardan tapmaq lazımdır. Səidənin xalası qızı qalxozun ambarında işləyir. Bilirsən nə qədər taxılı var? Əgər onu bir tər yola yətirə bilsək? Qönçə, 2 ton taxıl borç verirsən də? Necə? Borç! Nə danışırsan? Cəmaat acdır. Taxılı mən sənə necə verə bilərəm? Elə bil dədəmin ambarıdır. Buna bax,
2 ton taxıl. Dayan görüm. Gönçe, ümidimiz təkcə sənə gəlir. Başa düş ki, bütün yolları sel aparıb. Neynim? Axı ağzımda sənə deyirəm ki, bütün yolları sel aparıb. Cəmaatı çörəklə təmin edə bilmirsən deyə mən həbsə girməliyəm. Axı həbsə niyə Gönçə? Buna görə cəmaat sənə çox sağ ol deyər. Kömək elə. Bu sağ ol mənə çox baha başa gələr. Niyə baha başa gəlir? Qulaq as Gönçə. Narahat olma. Məsuliyyəti mən öz üzərimə götürürəm. Bir də məsələ heç bunda deyil. Cəmaat ac qalır. Bizim borcumuz onlara kömək etməkdir. Başa düş. Yox. Vermərəm. Gönçə. İndi necə olsun? Axı cəmaat ehtiyac içindədir. Axı bunu eləməyə mənim ixtiyarım yoxdur. Niyə? Hara? Nə edirsiniz? Axı sizi tutarlar. Nə edirsiniz? Səbrin oğlu. Götür şimdi. Gönçə. Haradasın? Gönçə, nə olub, nə üçün ağlayırsan? Onları həbs ediblər. Nə? Həbs ediblər? Axı, mən bilirdim. Xəbərdarlıq da elədim. Qulaq asmadılar. Kəş bütün günahları öz boynuma götürəydim. Yenə bir təskinlik olardı. İndi nə edək? Bilmirəm. Qurban əmi. Hə? Qurban əmi, Çingizlə Məzahiri həbs ediblər. Bilirəm qızım, bilirəm. İndi onları buraxmayacaqlar. Kərimə batalyonuna göndərə bilərlər. Kərimə batalyonu nədir? Orada adamlar öz günahlarını qanları ilə yığırlar qızım. Bəs, Çingiz əmi bunları bilirdi? Hə? Əlbəttə bilirdi, axı onu cəbhədən çağırıb bura göndərib. Aaa, onlar ki, cəmaatı yedizdiriblər. Ay qızım, cəmaatı indi yedizdirmə yasan məsələ deyil. Məzahir, Çingiz də qayıdıb. Yox, onu saxladılar. Bəs səni? Mənə dedilər ki, sənlik burada bir işi yoxdur. Çıx gedişinin dalınca. Sən də onu tək buraxdın. Tək niyə? Müstəntiqlə. Axı o sənin dostundur. Sən onu orada tək qoyub necə gəldin? Dildə demək asan deyək. Mən nə eləyə bilərdim? Ay səni, qorxaq! Belə dilli dilavərsən, ged onları başa sal görək də. Gəl otur. Gəl otur, gedək onları başa sal ki, Çingiz günahkar deyil. O cəmaata çörək verir. Niyə dinmirsən? Gəl otur da. Gəl. Səidə! Adamdan məktub! Məktub!
ne kadar gecikip iki aya gelip çıkıp. Kızım mağribeden olur da. Biz teyyareyle kalkırız. Sakince uçurum. Dan yeri sökülende düşman arkasına geçtik. Paraşütlerle atıldık. Ben ömrümde yeri bu kadar güzel görmemiştim. O sübh şefeklerine boyanmış şekli oxşayırdı. Beni her şeyden çok heyran eden kentleri, obaları, evleri birleştiren yollar, cığırlardı. Onlara bakanda fikirləşirsən ki, adamları bir-biriyle birləşdirən bu yollar, bu cığırlardır. Qızım, biz ondan ötürü vuruşuruq ki, insanları birləşdirən bu möhkəm bağlar qırılmasın. Səidə, qızım, tezliklə müharibə qurtarar, görüşərik. Salam Seyda. Salam. Neri, poştalyon işliyorsun ha? Sen benim ilk canlı mektubumsan, gidelim. Gidelim. Elmira necədir? Yaxşıdır. Hemşerik gelmişsin? Yok, 10 güne. Öpüşün! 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 Ay oğul, hoş gördük. Necəsən? Çok şükür. Hoş gördük oğul. Hoş gördük. Sağ ol, sağ ol. Sen gelesen bala. Rehim baba, size mektup var. Alın. Oho. Yok yok, bana ver görüm. Heh, indi oxu. Oxu kızım, oxu.
Səida, burada niyə oturmuşsan? Nə olub ay qız? Məktub gətirmişdim Rəhim babaya. Demə qara xəbərmiş, oxuya bilmədim. Hər məktub verəndə ürəyini bu qədər sıxsan, onda səndə can qalmaz ki. Bəs nə edim, gör nə qədər məktub var. Nə olsun, yəqin yaxşıları da var da. Hamısı pis deyil ki, bax. Səlimə xalıya söz vermişdim ki, hökmən onu sevindirim. İndi mən bu qara xəbər ona nə təhər verim? Onu bəri elə, mən verərəm. Dur, gedək sən obursu məktubları payla. Dur. Hər şeydən ötürü qanın qaraltmadı. Nəyini yək, biri qara xəbər olanda, biri yaxşı olur. Əm dost, evi yığışdırdım. Səidə? Bu sizsiz? Yox. Çingiz əmi sizi buraxdılar. Yox. Əkilmişəm. Əkilmişsiniz, bəs cərimə batalyonu? Cərimə batalyonu nədir? Mənə dedilər ki, sizi cərimə batalyonuna göndər bu. Yox, cərimə batalyonuna göndərmədilər. Ancaq onu sənə deyim ki, mənə elə toy tutdular, lap boğazımda qurudu. Necə yəni qurudu? Bir istəkən çay olsaydı, hə? Çay istəyim siz, bu saat gətirərəm. Gətir, gəl. Salam mələkim, Şərif dayı. Əleykə salam. Salam, Səidə. Salam. Necəsin? Gördüyün kimi. Demək, belə-belə işlər. Alo, bacı. Ay, bacı. Bizim o mühəndisi tap mənlə calaşdır, nə olar ki? Yoxdur. Onda, bizim o kantoru ver mənə. Çingizi, hə, Çingizi. Gedi? Evi yoxdur, gəlib özüm taparım, sağ ol. Sağ ol. Şərif dayı. Bəli. Çingiz xahiş elədi ki, bu məktubları təcili göndərəsin. Çox vacibdir, ha. Hə? Yaxşı, göndərirəm, arxayın oldum. İşinizi qutarmışsınızsa aparım da, maşın qapıdadır. Şərif dayı, olar mən də maşından gedeyim. İşimi qutarmışam. Yaxşı, olar, olar. Burada bir neçə məktub var, yolda bunları da sahiblərinə çatdırır. Arxayın ol, Şərif dayı. Hə, gedin. Hə, Məzahir, sən Səlimə xalanın məktubunu vermişsən? Yox. Necə yox? Belə, getdim, amma qaldım belə. Səlimə xala, bilirsən, neçə dəfə getdim. Arvad adama elə baxır ki, uşaqlar da yanında idi. Demək, məktubu bir neçə gündür cibində gəzdirirsən, mənə də heç bir söz demirsən. Mənsə sənə ümidvar olmuşdum. İncimə, Səidə. Sənin üçün çiynimdə 100 ton yük taşıyaram. Amma bunu demək olmur da. Mən elə bilirdim sənin üçün asan olar. Eybi yoxdur, özüm aparıb verərəm. Səidə. Qızım, məni bağışla. Mən də günahkarım. Şərif dayı, sizə nə olub? Thank you.
Salam aleyküm Şerif dayı. Aleykümselam. Mədənə gedirəm. Dedim bəlkə məktubdan zaddan var aparım verim. Bir şey qalmayıb bala. Hamısını paylanmışam. Ha? Can, neyneme, gözünü çok üzme. Salam Şərif dayı. Salam Səidə. Şərif dayı, mən davam gətirə bilmirəm. Bütün bu müsibətlərə anaların göz yaşlarına dözmək çətindir. Mən daha bacarmıram. Xahişim budur ki, məni bu işdən azad edəsiz. Ağzım, nah yerə durub gəlmisən. Sənlik burada bir iş yoxdur. Gəlib gedəniniz var, evdə olmağın lazımdır. Git bana. Ha, sana çatacak. Mezahir? Ben anama o vaxtdan beri cevap yazabilmemişim. Xatrine değmesin. Sen anamın gelini olarsan mı Səidə? Mezahir! Mezahir! Ali Başkomandanın emri, ordu generalı Çernyakovskiya.
3. Belarusya cephesinin koşunları düşmene ağır zerbeler indiren topçu ve teyyareçlerimizin kömeğiyle hücuma geçerek Şergi Prusya serhedi karşısında Almanların heyli içerlere doğru uzanan mühkem müdafiye hattini yarmış ve 140 kilometre cephe boyunca Şergi Prusya içerlerine 30 kilometre girmişler. Moskva bugün 1944. yıl Oktyabr'ın 23'ünde saat 23'te 224 toptan 20 yaylım ateşiyle öz kahraman oğullarını vatan adından salamlıyor. Vatanımızın azadlık ve istiklaliyet uğrunda mübarizede helak olan kahramanlara ebedi eşk olsun.